Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Qeyd edilib ki, gecə və səhər bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Şimal şərq küləyi əsəcək, havanın istiliyi gecə 15-19 dərəcə isti, gündüz 19-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu olacaq. Nisbi rütubət gecə 70-75%, gündüz 55-65% olacaq. Azərbaycan rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər arabir duman olacaq. Mülayim qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın istiliyi gecə 12-17 dərəcə isti, gündüz 17-22 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə, gündüz 10-15 dərəcə isti olacaq.